Mən də öz növbəmdə bütün məclis iştirakçılarını bu mübarək bayram münasibəti ilə təbrik edirəm və uzun uzadı söhbətlə vaxtınızı almaq istəmirəm, çünki buna mənim heç hüququm da çatmır. Ocaq Nicat ağa kimi bir alimdən sonra danışmağınız yəni doğrudan da nöqsandır. Amma hər halda bir şair kimi, əgər bunu demək mümkündürsə, bir şair kimi bura çıxmışamsa, deməli, əliboş gəlməmişəm. Cazı verin, mən də əleyhissalam haqqında təzə yazdığım bir şeiri qulluğunuza ərz edeyim. Sağı imdad eləsən, nitqi güherbar açaram. Sağı imdad eləsən, nitqi güherbar açaram. Edərəm bəzi müəmmaları izhar açaram. Sinəmin sandığını olsa xiridar açaram. Şeirlə mərtəbəyi Heydər Kərrar açaram. Mən onun tərifinə bir dil şəhvar açaram. Gəldi təbim yenə ilhama gətirmək sağı. Qərəzim var meyədəm nuş peyapey sağı. Varmı səndə məni məst etməyə bir şey sağı? Eşq camın mənə lütf etsən əgər ey sağı. Mürtəzadan sənə güş etməli göftar açaram. Həsrəti meylə keçib ömrüm olub tən sağı. Tut əlimdən yetişim mətləbimə mən sağı. O qədər qəmliləri eyləmisən şən sağı. Mən deyən tək məni də məst edə bilsən sağı. Vəsf-i mövlada açıb dil sənə əsrar açaram. Açmışam mən elə bir əhli vəfa söhbətini, Adəmə vacib olubdur ki, tuta hörmətini. Verə bilməz onun hər şair olan qiymətini, bir rəcəzlə özü qoy bildirə öz qudrətini, mən desəm düz demərəm, boş yerə bazar açaram. Mən Əliyəm, yer üzündə elə bir şahəm mən. Xilqətin sirrinə vaqif olan agahəm mən. Yoxsula, bikəsə, məzlumə ümidgahəm mən. Yadda saxla adımı, bil ki, yədullahəm mən. Xaçpərəstən əl atıb izn ola zünnar açaram. Çoxu məzlumə verib qanə olan azə mənəm. Nəfəsi ilə çevirən qış gecəsin yazə mənəm. Həm şəriət, həm ədalətdəki əndazə mənəm. Şəhri elmə bu həqiqətdir ki, dərvazə mənəm. Açmağa həm də bu dərvazəni həmvar açaram. Nə qədər elmi var aləmdə sərasər bilirəm. Nə qədər elmi var aləmdə sərasər bilirəm. Tovratı Həzrəti Musaya bərabər bilirəm. İncili körpəliyimdən hələ yeksər bilirəm. O kitablar ki səmadan enib əzbər bilirəm. Lovh-i məhfuzidə bir-bir nə xəbər var, açaram.
Ələ yüksəkdə durur, ələ yüksəkdə durur mərtəbəmiz aləmdən, yetə bilməz ora heç kəs xələfi Adəmdən. Mən Məsihadən anamsa ucadır Məryəmdən, məni dünyaya gətirsin deyə naməhrəmdən, onu gizlətmək üçün Kəbəyə divar açaram. Mən səxavət sözünü eyləmişəm dildə şüar, Hatəmi ta-i mənə qibdə edər leyl-i nəhar, göstərən dəmdə səxə bilmərəm əslə miqdar, həq yolunda verərəm sailə süfrəmdə nə var, doğrayıb nəfsimi imanıma iftar açaram. Olmuşam mən elə bir sevgilinin müştağı, döndərib Adəmə hökmü ilə qara torpağı, nurdan xəlq eləyibdir məni nur xəllağı, gün çıxandan qabaq olunur ki tutar afağı, o mənəm sübhü durub aləmə ruxsar açaram. Sağıya, lütf elə bir bağda meyi vəhdətdən, bəlkə bağdan bizi azad elədi qəflətdən, bəlkə bağdan bizi bidar elədi qəflətdən, qəmi dünyanı atıb qurtulalım zillətdən, mahirəm təbimə gər sayə düşə qüdrətdən, bu dili Həzrət Əli vəsfinə təkrar açaram. Allah mübarək olsun.